Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Xırdalan şəhərinin tam mərkəzindən salamlayırıq. Prospektdən cəmi 150 metr məsafədə bir mərtəbəli 4 otaqlı tam təmirli həyət evi təklifim var sizlərə. Evimiz illər öncə inşa edilib, yaşayış olub. Təmirdən sonra isə yaşayış olmayıb və təmirdən yeni çıxıbdır. Gördüyünüz kimi geniş həyəti var. Evimiz şəxsi tikili olduğu üçün tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilibdir. Tam yaşayışlı ərazidə yerləşir, küçəsi asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir, qaz, su, işıq daimi, ən önəmlisi isə sənədi kupçadır. Evin yaxınlığında 5 nömrəli, 2 nömrəli, 9 nömrəli məktəblər var. Evimizə aid hər hansı sualınız yaranarsa bizimlə əlaqə saxlaya bilərsiniz. Bu arada evimiz 85 min manata təklif olunur. Təbii ki, real müştəriyə qiymətdə razılıq olacaq. Evimizlə daha yaxından tanış olaq. Burada yerləşir evin dəhlizi. Qeyd etdiyim kimi evimiz 4 otaqlıdır və tam təmirlidir. Burada yerləşir yataq otaqlarından biri. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Evimiz bir qonaq otağı, 3 yataq otağı, mətbəx, sanitar qovşağı və geniş dəhlizdən ibarətdir. Burada yerləşir qonaq otağı, çox səliqəli, təmirlidir. Gördüyünüz kimi təmirə heç bir ehtiyacı yoxdur. Burada yerləşir ikinci yataq otağı. Burada uşaq otağı yerləşir. Evimizin mətbəxi, geniş mətbəxi var. Və sanitar qovşağı.